Hər vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Yo, yo, yo. Videomuz qısa olacaqdır. Ona görə deyirəm ki, videomuz çox qısa olacaq. Cəmsi 2 dəqiqə. Mən sizlərin hər birinizi elə indi bu dəqiqə ha, ləngimədən bax bu dəqiqə canlıda görmək istəyirəm. Möhtəşəm, gözəl bir yayım olacaq. Evimizin işləri ilə bağlı sizlərə gözəl bir canlı-canlı görüntü çəkib göstərəcəm. Mən istərdim bu bir evimizdən sizə görüntü göstərəm. Əzizlərim, mən sizləri Allaha ant verirəm. Hər biriniz Allaha ant verirəm. Təbii ki, maddi imkanı olanlardan gedir söhbət. Kimin 5-10 manata imkanı varsa, böyük ailəmiz, bir dənə köməkli eləyəm. Bax, bugünkü canlı yayımda Zeynəb xalamızın borcunu azaldağın, əzizlərim. İş qurtarır, işin dalın qabağın kəsmişik. İşi qurtarmışıq, amma ustanın pulu, materialın pulu isə qalıbdır. 5-10 manat hər birinizdən dönə-dönə xahiş edirəm belə indi. Bax, bu dəqiqə girin canlımıza, gözəl bir yardımımız, dəstəyinizi görmək istəyərdim. Məndən hələlik bu qədər. Bax, bu dəqiqə möhtəşəm canlı gedir. Biləm ki, hər biriniz sevirsiniz Elşən Mustafayevin canlısını. Allah sizləri qorusun, Allah xalqımızı var eləsin. Bəh, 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 bəh. Arif əfəndi də buradadır. Arif əfəndinin övladları da buradadır. Yeganə başım da Arif qardaşım da. Hoş gəlmişsiniz, səfa gətirmişsiniz. Allah yaşa gələk, çox sağ ol. Allah köməyin olsun, Allah izləyicimizlər dəyməsin. Allah onlara da bağlarını göz doyunca versin. Sizsən qarşı, Allah onlara dəyməsin. Allah can sağlığı versin hamısına. Təşəkkür. Əzizlərim, çəkilişimizi yekunlaşdırdım. Sizin hamınızı bax indi bu dəqiqə burada canlıda görmək istəyərdim.